yalnız biri doğrudur. Bizə 5 fikir verilib, onlardan demək məlum olur ki, onlardan yalnız biri doğrudur. A variantda deyilir ki, bədii əsərdə mövzudan kənara çıxma və onun izah kimi peyzaj verilib. Siz bilirsiniz ki, bədii əsərlərdə mövzudan kənara çıxma, peyzaj yox, lirik ricat adlanır. Peyzaj bədii əsərdə təbiət təsviridir. B variantda bədii əsərin yekun hissəsi epiloq. Bəli, siz bilirsiniz ki, bədii əsərlərin bəzən əsərlə ümumi tanışlıq məqsədi ilə proloq olur. Epiqraf da ola bilir bədii əsərin lap girişində. Müəyyən bir hikmətli söz mənasında verilir. Epiloq isə həqiqətən bədii əsərin yekun hissəsi epiloq adlanır. Digər fikirlərə diqqət yetirək. Artıq testimizin cavabı məlum olsa da belə, təsvir olunan hadisələrin get-gedə mürəkkəbləşməsi, düyünləşməsi, siz bilirsiniz ki, bu razvyaska yox, zavyaska adlanır ədəbiyyatşünaslıqda. Əsərdə dramatik gərginliyin azalması və əhvalatın sona yaxınlaşması, əksinə bu zavyaska yox, razvyaska adlanır. Demək, Y variantda hadisələrin meydana gəlməsi və inkişaf üçün hazırlıq mərhələsi bu proloq yox, ekspozisiya, bədii müqəddimə yaxud da giriş adı ilə tanınır. Testin doğru cavabı B.